Tamam. Bugünkü dersimiz test toplu içindən ədədin logarifmin xassələrindən bağlı çalışma həllidir. Bir-birindən fərqli olan suallara baxacaq bugün yine. Deməli, bərbərliklərdən hansı doğru deyil? Deməli, birinci A variantını yazaram. LG 100 mində 1'dir. LG, bunu 10 üstü mənfi 5 yazaram. 5 dənə sıfırların sayı 5 dənədir. Mənfi 5 qabaq gəlir. LG, buna əsası da 10'dur. Bu 1 verir, bu ilə mənfi 5. Deməli, bu doğrudur. 9'u yazaram. 7'nin kvadratı 2 qabağa gəlir. Bu doğrudur. Logaritmik funksiyadan bilirik ki, xassələrin yazın bura. A əsasında B'si. Bərabərdir logaritma A əsasında B. Üstə gəlsin logaritma A əsasında C. Sonra logaritma A əsasında B bölünsün C. Logaritma A əsasında B çıxılsın. Logaritma A əsasında C-dir. Sonra logaritma A üstündə N. B üstündə M yazaq. Bunu bir dəfəli yazacağım. Yəni ayrı-ayrı yazmayacağım. Buradaki kuvvet bunun qabağına tersi gələr. Buradaki isə olduğu kimi gələr M. Yəni AB qalar. İndi biz də bu qaydalardan istifadə edəcəyik. Deməli burada hasil şəklində 24-ü yazarım 8 vuruş cəm şəklində yazmaq olar xassı qaydalara görə. 9 burada 18-i 2-yə bölsən 9 verir, doğrudur. Burada baxın 21 üsur 7 de, ama arada toplama olmalı idi. Deməli 1 də 7. 2-yə baxaq hansı doğru deyil. Baxın burada 18 2 və hansı şəkildə yazdı. Burada toplama olmalı idi. Sözünüz baxarsınız 4-ə baxaq. 7 logaritma 7 əsasında 3 üstə gəlsin 25 logaritma 5 əsasında 2. Xəstələrindən birini də yazım. Logaritma A əsasında B. Bunlar gedər, bizdə B qalar. Deməli, bu bizdə gedəcək. Bu qalacaq 3. 3-də gəlsin. 25 5-in kvadratıdır. Logaritma 5 əsasında 2. 3 3-də gəlsin. Logaritmin qabağındakı qiymət ədəd, yəni bunun qüvvətinə gəlir. Yəni buradakı xassə var idi. Baxın, burada qabağına gəlirsə tərsilə doğrudur. Bunu verəcək bunun üstünə, bu eləyəcək 5 üstündə logaritma 5 əsasında 2-nin kvadratı. Bu gedər, bu deyilər 3 üstə gəl 4, bu deyilər 7. 4-də aldıq 7 B variantı. 5 ondan eynidir, 6-ya baxaq. 6-da logaritma 2 əsasında 3, üstə gəlsin logaritma 2 əsasında 3-də 4. Bu deyilir logaritma 2 əsasında 3 vurulsun 3-də 4. Hasilə gələ bilərəm. Bu gedər logaritma 2 əsasında 4. Bu da 2 verər mənə. 6-da aldıq 2-D variantı. 7-də ondan eynidir 8-də. 225-3 üstə gəlsin logaritma 225-5. 8-də logaritma 225 əsasından 3, 3-də gəlsin logaritma 225 əsasından 5. Cəmlən hasilə gələcəm. Logaritma 225 əsasından 3-ü 5-ə vururam 15. 225 15-in kvadratıdır. Bu da 15. Buradakı əsas qüvvət. Logaritmanın qabağına tərsi gəlir. 2-də 1 logaritma 15 əsasından 15. Bu mənə 1 verir. Deməli cavab 2-də 1. 8-də aldıq A variantı. 9-a baxaq. 9 ondan eynidir. Ona baxaq. 2 əsasında 9 ədədi hansı 2 ardıcıl tam ədəd arasında yerləşir? Logaritma 2 əsasında 9. İndi mən bunu belə deyək də. Əsasım 2-dirsə, 2-nin qüvvətini elə yazmalıyam ki, 9-u aşmasın. Məsələn, 4 yazsam 16-ı çox olar. 2-nin kubu yazıram. Təqribən yazırıq da bu. Deməli, bunun təqribi qiyməti 3 tam neçədirsə. Yəni, 3 ilə 4 arasında yerləşir o. 3 ilə 4 arasında B variantı. Məsələn, burada 3-dür. 11-i yazaram 3-ün kvadratı. 3-ün kubu yaza bilmərəm. 27 çoxdur. 3-ün kvadratı. Yəni, əsasa görə təyin edirik. Bu deyilir, təqribən 2 tam neçə 2 və 3-ün arasında yerləşir. 12-də LG 64 bölünsün LG 4. 12
LC 64 bölünsün LC 4. 64 4'ün kubudur. LC 4. Bu ilə 3 LC 4 bölünsün LC 4. Bu getdi qaldı 3. 12-də aldıq D variantı. 14-də baxaq. LC 2 əsasında 72 çıxılsın. Loqarifma 2 əsasında 9. Deməli, fərq varsa nisbət şəklində yaza bilərəm. 2 əsasında 72 bölünsün 9. Bu da verər mənə loqarifma 2 əsasında 8. 8 də 2-nin kubudur. Bu verəcək mənə 3. 14-də aldıq D variantı. 15 onunla oxşardı. 16-ya baxaq. 16. Loqarifma 9 əsasında 27. Bunu eyni əsasa gətirmək üçün 9 3-ün kvadratı, 27-nin də 3-ün kubu yazaram. Buradakı bunun qabağına tərsi gəlir. Buradakı qüvvət isə olduğu kimi gəlir. Loqarifma 3 əsasında 3. Bu mənə 1 verər. 2-də 3. Bu da eləyər 1 tam onda 5. 16-da aldıq A variantı. 17-də eyni qaydanı həll edirsiniz. 18. Loqarifma 3-də 2 M böyükdür. Loqarifma 3-də 2 əsasdan N. Olarsa M və N ədədləri arasında aşağıdakı münasibətlərdən hansı doğrudur? Deməli, əsasa görə bərabərçiliyi həll edək. 3-də 2 1-dən kiçikdir. Loqarifma funksiyada da, üslü funksiyada da əsas 1-dən kiçik olarsa, bərabərçiliyin işarəsi dəyişir. Yəni, burada loqarifmanı atanda işarəni dəyişəcək. M kiçikdir N-dən və də loqarifma funksiyanın təyin oblasına görə N, M 0-dan böyükdür, N də 0-dan böyükdür. Deməli, hər ikisi 0-dan böyükdür. Deməli, N M-dən böyükdür 18-də. N M-dən böyükdür, o da 0-dan böyükdür. Bu eləyir B variantı. Məsələn, 19-a baxaq. Loqarifma 0 tam 10-da 2 N böyükdür. Loqarifma 0 tam 10-da 2 N-dən. Baxırıq, 0 tam 10-da 2 1-dən kiçikdir. 1-dən kiçikdirsə işarəni dəyişəcəm. M kiçikdir N-dən. Və hər ikisi də təyin oblasına görə 0-dan böyükdür. Deməli, N böyükdür M-dən. O da böyükdür 0-dan. Bu da eləyir D variantı. 20-də deməli, LG tangens 40 dərəcə, tangens 41 vurulsun. Tangens 42 və s. tangens 50. İfadələrinin qiymətini hesablayın. Deməli, bir də bu sürüyə də salaq. Kotangens alfə vurulsun, tangens alfə 1, 2, 1-dir. Yəni, argumentim eyni olmalıdır. Deməli, mən burada tangens 40-ı yazaram. Kotangens 90-dan çıxırıq da 50. Baxın, bununla bu eynidir. Sonra burada yazaram kotangens. Tangens 41-in yerinə yazaram kotangens 49 və s. Baxın, burada tangens 50-dən əvvəl tangens 49 var. Deməli, kotangens 50 ilə tangens 50, kotangens 49 ilə tangens 49, yəni bu formada cüt-cüt götürəndə bunların hasili mənə 1 verəcək. Deməli, LG 1-də də 0 deməkdir. Nəyə əsasən? Baxın, LG-nin əsası 10-dur. 1-i yerinə yazarım, 13-də 0. 0 qabağa gəlir, LG 10, 10, bu 1 verər, 0 1-ə vuranda bu da 0 verər. 20-də aldıq 0, Y variantı. 21-ə baxaq. 21-də LG tangens 1 vurulsun, 21. LG tangens 1 dərəcə vurulsun, LG tangens 2 dərəcə və s. LG tangens 49 dərəcə və vurulsun, tangens 50 dərəcə var. Vurulsun, LG tangens 50 dərəcə. Baxın, tangens 1 dərəcə, tangens 2 dərəcə, tangens 49, tangens 50 dərəcə. Bu arada nöqtələrdə LG tangens 45-də var. Mənə ardızıl yazıb da. Tangens 45-də 1-dir. LG 1-də də 0-dır. Deməli, bu 0 verərsə mənə, 0-ı bu ədədə vursam, 0 verər. 21-də oldu, Y variantı. 22-yə baxaq.
22'de deyir ki, yazım. 4 logaritma 4 əsasında 5 vurulsun. Logaritma 5 əsasında 8'də 1. Biz bunu yazarak 4 vurulsun. Logaritma 4 əsasında 5 vurulsun. Logaritma 5 əsasında 8'də 1'i yazarım. 2 üstü mənfi 3. Yəni bu mənfi 3'ü verin bunun qabağına. Eləsin mənfi 12. Mənfi 12. Logaritma 4 əsas 4'ü yazarım. 2'nin kvadratı vurulsun 5. Logaritma 5 əsasında 2. Bunun dedi ki, qüvvət üstü bunun qabağına tərsi gəlir. Bunu silsəm, buraya 2'də 1 yazıram. Bu hasil isə mənə 1 verəcək. Nəyə görə? Baxın, bunu bir dənə cavabını yazın, mənfi 6. Buna baxaq. Logaritma 2 əsasında 5. Bunun tərsi 1 bölünsün. Logaritma 2 əsasında 5 kimi yaza bilərəm. Bu da hasili 1 verir. Yəni, logaritma A əsasında B, 1 bölünsün. Logaritma B əsasında A'dır. Buna əsasən. Yəni, bunu aldıq mənfi 6. 22-də mənfi 6 D variantıdır. 20, baxaq 23-ə. 23 ondan eynidir, həll eləmək olar. 24-də baxaq. 3-ün üstündə 2 bölünsün. Logaritma 5 əsasında 3 var. Baxın, bunu mən belə yazacağım. 1 bölünsün. Logaritma 5 əsasında 3 vurulsun 2. İndi bunun tərsi nə olar? Logaritma 3 əsasında 5 olar. Bunun yerini dəyişdim. Vurulsun 2 qalar. Bu gedər. Məndə qalar 5. 5-in qüvvəti 2 qalır. Baxın, bu 2-yə toxunmuram. Bu aşağı 5 aşağı düşür. Bu eləyir 25. 24-də 25 A variantı. Sonra 25 onunla eynidir. 26-ya baxaq. 26. 2 logaritma 2 əsasında 4-də 1. Çıxılsan 3. Logaritma 3-də 1 əsasından 27. Deməli, bunu 2 əsasına gələrim. Bunu da 3 əsasına gələrim. 2 logaritma 2 əsasında 4-də 1, 2 üstü mənfi 2 deməkdir. 4-də 1, yəni 2-də 1-in kvadratı. Bu da 2 üstü mənfi 2 verir. 3, bunu yazaram 3 üstü mənfi 1. Buradan silim yazım elə. 3 üstü mənfi 1. Bu mənfi 1 bunun qabağına gələcək. Bu olacaq müsbət. Logaritma 3 əsasında 27-dir. 3-ün kubudur. İndi bu mənfi 2 qabağa gəlir. 2-ni mənfi 2-yə vura mənfi 4. Bu LC 2 mənə 1 verər. Bu 3 qabağa gələr. 3-ü 3-ə vururam. 9. Bu LC logaritma 3 əsasında 3 də mənə 1 verər. Bu da eləyir 5. İndi burada logaritma 2 əsasında 2, 1 verdi. Burada da 1 verdi. Bu eləyir 5. Deməli, 26-da aldıq 5. Bu eləyir Y variantı. 27-yə baxaq. 27 yuxarıda yazdıqlarımıza oxşardı. 28. Qoy, birini də yazım. 27-ni yazım. Deməli, 3 əsasında 5. 25 əsasında 27. Deməli, logaritma 3 əsasında 5. Logaritma 25 əsasında 27. Belə edir də. İfadəni deyir hesabla. Birinciyə toxunmayaq. 3 əsasında 5. Bunu yaza bilərəm. Logaritma 25 5-in kvadratı. 27 3-ün kubudur. Deməli, logaritma 3 əsasında 5 qalır. Buradakı bunun qabağına tərsi gəlir. 2-də 1. Bu isə olduğu kimi gəlir. 3. Logaritma 5 əsasında 3. Baxın, bu 3 əsasında 5-dir, bu isə 5 əsasında 3-dir. Bunun hasili mənə 1 verər, cavab eləyir 2-də 3, 1 tam onda 5. 27-də aldıq 2-də 3, Y variantı. Keçə 28 onunla eynidir, 29-a baxaq. Logaritma AB əsasında B. Bərabərdir. Logaritma 2 əsasında kub dərəcədən.
üçüncü dərəcədən. Bu da verir mənə loqarifma B əsasında deyir A-nı tap. Deməli baxırıq neyini. Birinci mən bu sağ tərəfi belə sadələşdirəcəm və bizdə B əsasında A istəyirsə bir əsasdan başqa əsası keçmə qaydasını yazım. Loqarifma A əsasında B deyir ki C əsasına keçirəm. İstədiyim əsasa keçə bilərəm. Loqarifma C əsasından B bölünsün. Loqarifma C əsasında A. Yəni burada da mən B əsasında istəyir məndən B əsasına keçirəm. Deməli loqarifma B əsasında B ilə 1 bölünsün də yazmaq olardı. Loqarifma B əsasında AB bərabərdir. İndi mən bu sağ tərəfində bunu kökdən çıxardım, tərsini yazım. Mən ən yaxşı baxan Məsələn kub dərəcədə mən bunu kuba yüksəldirəm. Bunu yüksəldirəmsə bunu da yüksəldirəm. Deməli, bunu kuba yüksəldəndə loqarifma 2 eləyir. Burada isə 2-nin kubu eləyir. Deməli, bunun cavabı mənə 3 verəcək də. 1 bölünsün. Burada hasil cəm şəklində yazıram. Loqarifma B əsasında A üstə gəlsin. Loqarifma B əsasında B bərabərdir. Bu da mənə verdi 3. Bu loqarifmadır. Bu mənə 1 verər. Deməli, çarpaz vursam... 1 üçdə gəlsin. Yox, 1. Baxın, çarpaz vuracağım bir dəqiqə. 1 bərabərdir. 3 vurulsun. Loqarifma B əsasında A üçdə gəlsin 1. Və bunu açıq həlliliyə 1 bərabərdir. 3 loqarifma B əsasında A üçdə gəlsin 3-ə. Loqarifma B əsasında A bərabərdir mənfi 2-yə. B əsasında A da bərabərdir mənfi 3-də 2-yə. Bu da eləyir A variantı. Sonra 30 ondan oxşardı. 31-ə baxaq. 5 vurulsun 3. Loqarifma 3 əsasında 0,2. Bunu ataram. 5 vurulsun 0,2. Bu da verər 1. Bu eləyir Y variantı. 32 ondan oxşardı. 33-ə baxaq. Loqarifma 4-cü qüvvətdən 11. Bu da, indi baxan, bunun radikalı 4-dür, bunun radikalı 2-dir. Əkobum eləyir 4. Deməli, bunu 4-cü qüvvətdən yüksəldirəm, bunu da 4-cü qüvvətdən yüksəldirəm. Loqarifma 11 əsasından, burada da 4-ü 2-yə böləcəm, 11-in kvadratı, bu verir 2. Bunu loqarifma funksiyanın xassələrinə görə də eləmək olar. 11, bu da 11. İndi baxmıram. 11 üstü 4-də 1 deməkdir. Kökdən çıxartdım. Bu da 11 üstü 2-də 1 deməkdir. Bu 4-də 1 bunun qabağına tərsi gəlir. 4 kimi. Burada 2-də 1 isə olduğu kimi gəlir. Vurulsun 2-də 1. Sonra qalır loqarifma 11 əsasdan 11. Bu mənə 1 verir. 4-ü də 2-yə böləndə elə 2 verər. Mən qüvvətə yüksəldirəm yəni. Deməli bu 33 idi. Bunu aldıq 2-də variantı. 34. 6-cı qüvvətdən yüksəldə bilərsiniz. Ya da loqarifma funksiyanın xassələri kimi çıxardıb həll edə bilərsiniz. 35. Hasilə gəlirik. 35-də loqarifma 9-da 1 əsasından 3. 3-də gəlsin loqarifma 9-da 1 əsasından 27. Bu da eləyir loqarifma 9-da 1 əsasından cəm hasilə çevriləcək. 3 vuru 27, 81 eləyir. Buradakı qabağına gəlir. Bir dəqiqə 9-da 1-də də 3 əsasını yazım, sonra qabağına gətirəcəm. Bunu yaza bilərəm 9 üstü mənfi 1. Bunu da yazaram 9 üstü 2. Bu mənfi 1 bunun qabağına gələr. 9 əsasından 9, bu 2 də bunun qabağına gələr. Bu eləyəcəm mənfi 2. 35-də aldıq A variantı. 36. 2 loqarifma 2 əsasında 2 kök altında 2. Deməli, bunu 2 əsasına gətirməliyim ki, loqarifmandan çıxardım. 2 loqarifma 2 əsasında. Bunu yazaram 2 vurulsun 2 üstü 2-də 1. Loqarifma 2 əsasında. Bunu toplayanda üstü 1-də. Əsası eyni olan qüvvətləri hasili əsas olduğu kimi qalır. Qüvvət üstləri toplanır 2-də 3. İndi 2 vurulsun, bu bunun qabağına gələr 2-də 3, loqarifma 2 əsasında 2, bu 1 verəcək, bu da gedəcək 3 qalır. A variantı. 37 ondan eynidir.
38'e baxaq. 38 dedi ki, hansı ifadelerin mənası yoxdur? Mənası yoxdur. Deməli, mənası olması üçün, baxın, bu logaritmi funksiyanın 38. Məsələn, logaritma deyək ki, arasında B yazıram. Buradaki ifadə 0'dan böyük olmalıdır. Baxıram, tangis 150. 150, 90, 150. İkinci rübdə, tangis ikinci rübdə mənfidir. Birincinin mənası yoxdur. Sonra ikinci, 2,7. 2,7 çıxır təqribən 7'dən. 2,7'ni buna vuranda 5'dan neçə edir? 5,4. Bu isə 3,114'dür. Bu bundan böyükdür. Bu müsbətdir. Sonra bu 2,7'dir. Bundan təqribən isə 1,7 çıxır təqribən. 1,7'dən də 2,7'dən bu mənə mənfi verər. 3 yanlışdır. Sonra kosinus 300'dür. Baxın. Kosinus 300. Baxın 360 budur da belə deyək. 180, 180, 270, 300. 300 düşür 4-cü rübə. 4-cü rübə kosinus müsbətdir. Absiz okuna baxırıq. Kosinus müsbətdir. Bu da doğrudur. Deməli yanlış olan 1 ilə 3 B variantı. 39. Hansı ifadələrin mənası yoxdur? Burada deməli, yenə hesablayırıq. Bu 2,7-dən 3,114-ü çıxanda bu mənfidir. Bunun mənası yoxdur birinci. Sonra bu sinus 150. Baxırıq sinus 150. Sinus oxu budur da ordinat oxu. Bu 90, bu 150 düşür bura. İkinci rübdə sinus müsbətdir. Bu mənası var. Kosinus 150. Kosinus deyəndə bura baxırıq. Kosinus bunun mənası yoxdur. Deməli, mənası olmadı 1 ilə 3-ün. Baxaq axırıncıya. Bu 2,7 yox. Bu bundan böyükdür. Bu mənası var. Deməli 1 ilə 3 yanlışdır. C variantı. 39 oldu. C variantı. Baxırıq 40-a. Hansı ifadələrin mənası yoxdur? Yenə o tipdə hesablayırsınız. Yəni məsələn baxın burada bu 1,7-də təqribən bundan böyükdür. Bunun kökə salsan 1 eləyir. Bu bundan böyükdür. Bu mənası yoxdur. Sonra kosinus pi'de mənfi 1'dir. Bunun mənası yoxdur. 1, 2'nin mənası yoxdur. Bu, heç bu müsbətdir. Bu 3,14'dir. Bundan böyükdür. Deməli, buna baxaq. Bunu burada baxıb hesablayaq. Logaritma 3/1. Baxın, bunu müqayisə eləmək üçün bu 2 ədədir. Bunun 3'dür, bu isə 2'dir. Çox 6'dır. Bunu 6'ya yüksəldəcəm. Bunu da 6'ya yüksəldəcəm. Bu da 2'dir de. Bunu da 6'ya yükseldeceğim. Bu mənə verir logaritma 3/1 əsasdan. Bu eləyir 25 çıxılsın. Bu da 27. Baxın, mənfidir. Demek mənfi oldu 5-ci, 2-ci, 1-ci. 1, 2, 5. 1, 2, 5 Y variantı. 40'da aldıq Y variantı. 41'dan eynidir. Baxarsınız. 42'ye baxaq. Deməli, 3 üstündə logaritma 2 əsasında 4, 4 üstündə logaritma 2 əsasında 3. Bunlar eynidir, bir-birinə bərabərdir. Bunların nisbəti mənə 1 verəcək. Yəni, göstərəkdən. Baxın, 3 üstündə logaritma 2 əsasında 4. Ayrı-ayrı hesablamağa ehtiyac yoxdur. Deyil, burada hesablayayım. Logaritma, bu mənə nə verir? 2-nin kvadratı. 2-nin kvadratı. Yəni, 2 gələcək qabağa, logaritma 2 əsasında 2. Bu 1 verir, bu sürət oldu 9. İndi aşağıya baxaq. 4, 2-nin kvadratıdır. Logaritma 2 əsasında 3. Bu deyilir, bu 2 gəlir bunun başına. Logaritma 2 əsasında 3-ün kvadratı. Bu getdi qaldı 9. 9-u 9-a böləndə 1 verir. Mən yəni belə də yadasaq. Çünki bəzən dəyişən olur burada. Məsələn olur A üstündə logaritma B əsasında C bölünsün. C üstündə logaritma B əsasında A. Baxın bu nisbət mənə 1 verir. Belə deyək də A, B, C, A, B, C. Bula sadəcə yerin dəyişəsə bu nisbət 1 verir. Fərqi isə 0 verir. Mən ona görə bir dəfəli 1 yazdım. Yəni hesablamadım. 42-də aldıq 1 A variantı. 43-ün də cavabı 1 verəcək. Yəni burada ədəd, rəqəm yox, ABC-də olsa 1 verəcək.
A birdən böyük olarsa hansı ifadənin mənası ən böyükdür? Baxa, əsasımız birdən böyükdür. Əsaslarım eynidir. A, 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 A. Yəni, əsasları açsam müqayisə edirəm. Pi 3,14, 4-dür bu, 3-dür 1-dir. Kök altında 3-cü dərəcəlidir. Bu da sinus 90-dadır, 1-dir. Deməli, ən böyük B-dir. 44B variantı. Sonra 45-də deyir ki, əsasın 0 ilə 1 arasında olduqda hansı ifadənin mənası ən kiçikdir? Deməli, ən kiçikdir. Bizdə əsasım azalandı. Hə, ən kiçik. Deməli, əsasım azalandısa, yəni 0 ilə 1 arasında yerləşirsə, ən kiçiksi ən böyüyü ən kiçik olacaq. Yəni, bizim qabağındakı ifadənin ən böyüyü ən kiçik olacaq. Bu kökdə 2 bölü 2-dir. Bu kökdə 2-dir. Deməli, kökdə 2 bölü 2. Baxın, baxın, kökdə 2 bölü 2. Bunun qiyməti təqribən, bütün kökə salsan 4-də 2 deməkdir də. Yəni, bu 0 tam neçədir? Bu 1 tam neçədir? Bu 3 tam neçədir? Bu 3-dür, bu da 2 tam neçədir? Deməli, ən böyüyü budur. Pi ən böyükdür. Amma əsasım azalan olduğuna görə ən kiçiyi budur. Yəni, əsasına görə ən böyüyü ən kiçikdir. Azalan olduğuna görə. Deməli, 45 olur C variantı. Sonra... Geçək bunu. 46. 3 LG 5 üstə gəl LG 8. Deməli, bunu hansı şəkilini gətirmək üçün qabağdakı əmsalı buradan götürməliyəm də. 3-ü qoyaram 5-in üstünə. 5-in kubu üstə gəlsin LG 8. Bu deyil LG. 5-in kubu 125-dir. Üstə gəlsin LC 8, hasilə gəlsəm LC 125-i 8-ə vursam 1000 verər. 1000 də 10-un kubudur 3. Bu verir D variantı. 47 onunla eynidir, 48-ə baxaq. 48. Deməli, LG 36 çıxılsın LG 3, bölünsün LG 144. Fərqi nisbət şəklində yaza bilərəm. 36-nı 3-ə bölərəm, 12 verər. LG 144-də 12-nin kvadratıdır. Sonra bu 2 gələr qabağa. LG 12, LG 12. Bunlar gedər, qalar 2-də 1. 48-də aldıq, 2-də 1, 10-da 5. A variantı. 49 ondan eynidir. Baxın, burada 50-də. 32, 2 üstü 5 deməkdir. 5 qabağa gəldi, 2 əsasında 2, 1 verdi. Burada 5 bunun qabağına gəldi, burada LG 5 əsasında 5 mənə 1 verdi. Logaritma 3 əsasında 1 də 0 verər, C variantı. 64, 2 üstü 6 deməkdir. 6 qabağa gəlir, bax, buranın qabağına gəlir. Bəlkə bunu da yazım, 51. Deməli, LG 5, 3 əsasında... Logaritma 6 əsasında, LG dinəmi logaritma 3 əsasında, logaritma 6 əsasında, bir də logaritma 2 əsasında 64. Baxın, 64 2 üstü 6 deməkdir. Bunları yazıram, bunları təkrar yazıram. Deməli, 2 üstü 6 deməkdir. Bunu 2 üstü 6 eləyirəm. 6 gəlir qabağa, 6 vurulsun, logaritma 2 əsasında 2. O mənə 1 verdi. Burada qaldı logaritma 6 əsasında 6, o da 1 verər. Bu da verər logaritma 3 əsasında 1, bu da verər 0. 51-də də aldıq C variantı. 52-yə baxaq. Bu da fərq varsa nisbət şəklində yaza bilərsiniz. 84-ü bölürəm 14-ə. 52, logaritma 36, bir dəfəli yazıram 84 bölünsün 14. Logaritma 36, 84, 14-də tam bölünür 6 dəfə. Bu ilir logaritma, 36-nı yazaram, 6-nın kvadratı 6, tərsi 2-də 1. Cavab ilir A variantı. 53-dən eynidir. 54-də baxaq. 16-nı yazaram 2 üstü 4, 4-ü gətirərəm qabağa. Logaritma 2 əsasını 2-lər getdi, 9 vur 4, 36 ilir. 6 əsasını da 36, 2 verər A variantı. 55 onunla eynidir. 56-ya baxaq.
56 2 çıxsın LC 4 bölünsün 2. Deməli bunu yazaram belə. Bunu 2-nin kvadratı yazaram və 2 qabağa gələr 2 LC 2. 2-ni çıxardaram. 2 1 çıxsın LC 2. Burada ikilərim getdi. Qaldı 1 çıxsın LC 2. 1-in yerinə yazaram LC 10 çıxsın LC 2. Bunu nisbətə çevirsəm, yəni 12-yə böləcəm 5. 50-yə 5, bunu da aldıq D variantı. 57 də onun tipindədir, 58. Loqaritma kökdə 5, minus 2, kökdə 5, plus 2, üstə gəlsin loqaritma, kök 6, yox, burada 2, 64-dür. Kvadratın qiymətini tapam. Bunu, yəni, baxın, biri obrinin qoşmasıdırsa, bu mənə mənfi 1 verəcək, amma yenə hesablayacağım. Loqaritma, bunu saxlayıram. Bu məxrəci 1-dir, qoşmasına vururam. Kök altında 5 minus 2-yə vururam. Bu da olar kök altında 5 plus 2, bir də kök altında 5 minus 2. 5 minus 2-yə vurdum da. Bu 64-də 2 üstü 6 deməkdir. Loqaritma 2, 2 üstü 6 deməkdir. İndi loqaritma 5 əsas, kök altında 5 minus 2, bu da elə kök altında 5 minus 2, bu A üstə gəlbə, A çıxılsın B-də, A kvadrat çıx B kvadrata görə, kökdə 5-in kvadratı 5 verər, 2-ni 2-yə vuraran 4 verər, 5 çıxılsın 4, 1 verər. Baxın, indi bu elədi 6, bunu mən yaza bilərəm, loqaritma kökdə 5 minus 2, bunu da yazıram kökdə 5 minus 2 üstü mənfi 1. 1 bölünsün deyə. Üstə gəlsin 6. Bu mənfi 1 qabağa gələr. Bu getdi. Üstə gəlsin 6. Bu da verər mənə 5. 58-də aldıq 5. B variantı. 59 onunla eynidir. Yəni, baxın, bir dəfəli cavab mənfi 1-dir. 3 əsasında 3. 3 əsasında 3 gətirəndə 3-ün kubu eləyər. 3 gəlir qabağa. Mənfi 1 üstü 3, mənfi 2 verər. Mənfi 1 üstü 3, 2 verəcək şey variantı. Keçək 60-a. LC 4 bərabərdir A olarsa, LC 25-i hesabla. 60. LC 4 bərabərdir A olarsa, LC 25-i hesabla. 25. Bunu yaza bilərəm. LC 100 bölünsün 4. 100-ü 4-də bölünsəm 25 verər də mənə. Bu deyilir LC 100 çıxılsın LC 4. LC 100 kvadratı deməkdir. Çıxılsın LC 4. Bu keçər qabağa 2 çıxılsın, LC 4-ün yerinə A yazıram. 2 çıxılsın A. 60-da 2 çıxılsın A. A variantı. 70-ə baxaq. Deməli, N kvadrat M. Deməli, 60-61-ə baxırıq. Loqaritma N kvadrat M bərabərdir 1 bölünsün 4. M kvadrat M kvadrat enişdir. Baxın, bir dəqiqə. M kvadrat enişdir. Deməli, belə eləyə. Baxın, bunu çardım yəni qabağına. Bu, 2, 2-də 1 deməkdir. Loqaritma 4 əsas, N əsasından M bərabərdir 4-də 1. Bunu ixtisar eləyəcəm. Loqaritma 4 əsasından. N əsasında, N-im 4-ü oxşur, N əsasında M bərabərdir 2-də 1 aldım. İndi bunu sadələşdirəm. Bunu 2 gəlir bunun qabağına tərsi 2-də 1, loqaritma M əsasında N. Bu isə məndə N əsasında M-dir. Deməli, bunun tərsi nə olacaq? Loqaritma M əsasında M, bunun da tərsi olacaq 2. Burada bunun yerinə 2-ni qoyuram, 2-də 1 vurusun 2, bu da verər 1. 61-də aldıq 1, o deyilir D variantı. Sonra 62 də onunla eynidir, 63.
63. LC 3 bərabərdir A'ya. Logaritma 3 əsasında 5 bərabərdir B'yə. LC 45'i tap. Deməli, LC 45'i axtarırıq. LC 9 vur 5 deməkdir. Bunu 9'a gətirə bilərəm. Burada da 5'im var. Amma bu 10 əsasındadır. Deməli, bunu 10 əsasına gətirməliyəm. Deməli, bunu yazım. LC 45'i yazaram. 9 vursun 5 kimi. Bu da eləyir. LC 9 üstə gəlsin. LC 5. Bu eləyəcək. LC 3 kvadratı. İçini yazım qabağında. Üstə gəlsin. LC 5. LC 3'üm var. 2A. Üstə gəlsin. LC 5'i axtarmalıyam. LC 5'i buna əsasını tapacağım. Bunu ona görə 10 əsasına gəlim. Logaritma 3 əsasında 5 bərabərdir B'yə. 10 əsasına gəlsəm, LG 5 bölünsün, LG 3 olar. Bu da bərabərdir B'yə. LG 3-üm var A. Deməli, LG 5 bərabərdir. Bu ilir, LG 3-ün yerinə A yazdım, AB. Və burada yazıram AB, LG 5-in yerinə. A-nı çıxarsam, 2 üstə gəlinsin B. 63-dür bu. A'nı çıxardıb 2 üstə gəlsin. B var. Bu deyilir D variantı. Altmış dördü də yazayım. Logaritma 3 əsasında 6 bərabərdir A'ya. Logaritma 2 əsasında 9'u deyir tapın. Deməli 3 əsasında 6'dır. Bu isə 2 əsasında 9'dur. Bunu gətirək 2 əsası lazımdır mənə. Bunu gətirək 2 əsasına. Logaritma 2 əsasında 6 bölünsün. Logaritma 2 əsasında 3. Bərabərdir bizdə adım. İndi bunu parçalayım. 2 vurulsun 3 kimi. Deməli burada bir dəfəli yazaydı. 2 vurulsun 3. Bu mənə verəcək. Logaritma 2 əsasında 2 1 verər. 1 üstə gəl. Logaritma 2 əsasında 3 bölünsün. Logaritma 2 əsasında 3 bərabərdir A'ya. Burada mən bu bərabər yazıram. Bunu həll eləyə 1 üstə gəlsin logaritma 2 əsasında 3 bərabərdir. A vurulsun logaritma 2 əsasında 3. 2 əsasında 3-ü tapım, çünki burada mənə lazım olacaq. Logaritma 2 əsasında 3 çıxılsın A, logaritma 2 əsasında 3. Daha doğrusu belə yazaq. A çıxılsın bu bərabərdir 1-ə. Burada logaritma 2 əsasında 3-ü tapsam, bunu ortaq vuruq kimi çıxardıram. 1 bölünsün, A çıxılsın 1. İndi 9 əsasında 2-ni yazaram. Logaritma 2 əsasında 9-u daha doğrusu. Mən niyə tərs edirəm bunu? 3 üstü 2. Bu ilir 2 vurulsun logaritma 2 əsasında 3. İndi 2 əsasında 3-ün yerinə qoyuram. Yəni 2 vurulsun, 1 bölünsün. A minus 1-ə. Yəni 2 bölünsün. A çıxılsın 1. A çıxılsın 1. Bu aldıq A variantı. Sonra 27. 65-i də eləyəcəm. Amma başqa biraz yoluna getmək istəyirəm. Logaritma 2 əsasında 6 bərabərdir A-ya. Logaritma 27 əsasından 16. Birinci bunun tərsini yazım. Bunu yaza bilərəm. 1 bölünsün. Logaritma 16 əsasdan 27. Sonra yazaram 1 bölünsün. Bu 16 2 üstü 4 deməkdir. 4 bunun qabağına gəlir. 4-də 1 logaritma 2 əsasında 27-dir. 3-ün kubudur. 3-ün kubu. Deməli bu mərtəbəli kəsirdə 4 yuxarı qalxır. 4 yuxarı. Bu 3 isə bunun qabağına gələcək. 3 logaritma 2 əsasında 3. Yəni bu formada getmə olar. İndi logaritma 2 əsasında 3-ü buradan tapam. Bunu yaza bilərəm. Logaritma 2 2 vurulsun 3 deməkdir. Bərabərdir A-ya. 1 üstə gəl logaritma 2 əsasında 3 bərabərdir A-ya. Bu daha yaxşı oldu. Bunu yazıb qutarandan sonra o yolu gördüm. A çıxılsın 1. Bu da eləyəcək 4 bölünsün 3. Bunun yerinə yazıram. A çıxılsın 1. Bəli, əvvəldən belə sadələşdirmə daha yaxşı olardı. 3-də 4. A çıxılsın 1. 3-də 4. A çıxılsın 1. Bu da eləyir C variantı.
66'ya baxaq. Loqarifma A əsasında B 3-də 1-dir. Onda B əsasında A 3 olar. Nə yazdı? İndi bizdə deyir AB əsasında bunu hesabla. Loqarifma deməli AB bunu bir dəfəli 2-də 1 yazım başında. 2-də 1 A üstü 2-də 1 olsun. B üstü mənfi 2-də 3. Deməli, bu 2-də 1 bunun qabağına gələr 2 loqarifma AB əsasında. Bu AB yazaram. Baxın, bu 2-də 1-i çıxardaram. 2-də 1-i çıxardaram. Amma A üstü 2-də 1, B üstü mənfi 3 qalır. Baxın, bu 2-də 1-i çıxardanda bu qalır. Burada 2 var. Deməli, bu 2-də 1 bunun qabağına gələndə 2-lər gedir, qalır loqarifma AB əsasında A vurulsun B üstü mənfi 3. İndi məndə A əsasında B 3-də 1 verilir, B əsasında A 3-dür də. Mən bunu hamısını B əsasına keçim. Bir dəqiqə, AB əsasında mənfi 3 yox keçməliyəm. Bu, yəni, bütün mötəzədə olsaydı, mənfi 3 olardı, bu ayrı-ayrıdır. Deməli, B əsasına keçəcəm. Loqarifma B əsasında bu mənə verəcək. B əsasında bu. AB üstü mənfi 3. Loqarifma B əsasında AB. İndi bunu hasili cəmiyə çevirək. Loqarifma B əsasında A. Üçdə gəl. Loqarifma B əsasında B üstü mənfi 3. Burada da olacaq. Loqarifma B əsasında A. Üstə gəlsin. Loqarifma B əsasında B. Deməli, B əsasında almışıq A-nı 3. Bu eləyəcək, mənfi 3 gələcək qabağa. Çıx 3, B əsasında 1 verir. Nə isə bu B əsasında 3 üstə gəlsin. Bir fərqi yoxdur. Bu mənə 0 verdi. C variantı. 67 də onunla eynidir. 68-ə baxaq. 9 üstə 0 tamında 1 çıxılsın, 2-də 1, loqarifma 9 əsasında 16. Baxın, 16 4-ün kvadratıdır. Bunu 4-ün kvadratı kimi yazsam, bunu 4-ün kvadratı yazaq, 4-ün kvadratı. Baxın, bu 2 gəlir bunun qabağını, buradakı 2 gedir, buradakı 2-də 1 də gedir. 9 üstə 0 tamında 5, burada çıxma var deyə bölmə şəklində yazıram. 9 üstündə loqarifma 9 əsasında 4 qalır. Bu mənə verər 4. 9, 3-ün kvadratı da, 3-ün kvadratını 0 tamında 5-ə vururam. Bu da verəcək 3 bölünsün 4. Yəni 68-də 6, 4-də 3. 4-də 3 şey variantı. 69-a baxaq. 69-undan eynidir, yenə yazdım, yox, 1 tamında 5 çıxılsın, 3-də 1, loqarifma 9 əsasından 27. 27-ni yazaram 3-ün kubu. Sonra baxın, bunu bölmə şəklində yazdım, 1 tamında 5 bölünsün 9 üstündə. Bu 3-ün kubu, 3, yəni 3 gəlir bunun qabağına, bunlar gedər. Qalar 9 üstündə loqarifma 9 əsasında 3. Bu da getdi, qaldı 3. 9 üstü 1 tamında 5. 3-ün kubu yazılandı. 3-ün kubu 1 tamında 5-ə vurandı. 3 üstü 2 daha doğrusu. 9 3 üstü 2-dir. Bu eləyəcək 3. 3 üstü 3 bölünsün 3. Bu da eləyər 9. 9, 69 D variantı. 70-ə baxaq. 70-li deyir ki, 2 loqarifma 5 əsasında, loqarifma 5 əsasında kök altında 5-ci dərəcədən 5-in üstündə 25-də 1, üstə gəl 27, üstündə 3-də 1, loqarifma 16 əsasında 9-dur. Bu 3-də 1-dir. Bu da 16 əsasında 9. Deməli, bunu necə hesablayırıq? Birinci, 5 əsasına görə bunu sadələşdirək. 5.
Baxın, bu 5 üstü 5də 1 deməkdir. 5 üstü 5də 1 vurulsun, 25də 1 qüvvətləri vurulur. Üstə gəlsin, 27 3-ün kubu deməkdir. Vurulsun, 1 bölünsün, 3 loqarifma. 16 əsasında 9 var. Mən, baxın, A kvadrat, B kvadrat olursa, burada kvadratları silsən, AB qalar. Yəni, burada 2 bunun qabağını 2-də 1, burada 2-2 də qabağını gəlsə, bunlar gedir də. Ona görə kvadratdan çıxardıram. Yəni, 16 4-ün kvadratıdır, 9 da 3-ün kvadratıdır. Bu kvadratları getdi. Burada 3-ün də xisar olundu. Burada 125-də 1 eləyir. 2 loqarifma 5 əsasında, loqarifma 5 əsasında. Bu 125 deməkdir. 5 üstündə 125-də 1. İndi buna baxaq. 3. Burada qalıb 1 bölünsün. 4 əsasında 3. Mən bunu tərsin yazaram. 3 əsasında 4. Bu gedəcək məndə. Bura verdi mənə 4. İndi bura gələk. 125-də 1 gəlir. Baxın bunun qabağına. 2. Loqarifma 5 əsasında 125-də 1. 5 əsasında 5, 1 verər, bu getdi. Üstə gəlinsin 4. 125, 5-in kubu deməkdir. Bu verəcək 2 vurulsun, loqarifma 5 əsasında 5-in, üstü mənfi 3. 1 bölünsün var deyə mənfi yazdım. Sonra bu mənfi 3 gələcək bunun qabağına. 2 vurulsun, mənfi 3. 5 əsasında 5, 1-dir, üstə gəlinsin 4. Bu deyilir, mənfi 6, üstə gəlinsin 4, mənfi 2. 71-ə baxaq. 71, 4 üstündə loqarifma 0,2 əsasında 5, üstə gəlinsin 1 bölünsün, loqarifma 5 əsasında 4, üstə gəlinsin loqarifma 2 əsasında 5, bu da loqarifma 8-i yazaram 2-nin kubu, 625-də 5 üstü 4-dür. 10-2, 5-də 1 deməkdir. 10-2, 5-də 1 deməkdir. 5-də 1-i yazaram 5-də mənfi 1. 4, bu ilir mənfi, loqarifma 5 əsasında 5, üstə gəl, bunun tərsini yazıram, 1 bölünsün loqarifma 5 əsasında 4, 4 əsasında 5 deməkdir. Üstə gəlinsin, loqarifma 2 əsasında 5, 3-ü burada 2 üstü 3, 3 bunun qabağına tərsi gələr, 4 isə olduğu kimi gələr, 4, loqarifma 2 əsasında 5, bunlar gedir, bu mənə mənfi 1 verir. Mənfi 1 üstə gəlsin 4 əsasında 5. Natrosun qüvvətinin xassələrinə görə bunu parsallaya bilərəm. 4 əsasında 5. Bu da verir. 3-də 4-ün tərsi 4-də 3. Bu getdi, qaldı 5. 5 vurulsun, 4 üstə mənfi 1, 4-də 1 deməkdir. Bu vurma var burada. Üstə gəlsin 5 tam 4, 4, 5 vurulsun, 4-də 1-dir, 4-də 3. Bu da elir 4-də 8, yəni cavab 2. 71-də aldı Y variantı. 72-yə baxaq. 72. 72-də deyir ki, loqarifma 3 əsasında 27 üstə gəlsin. 2-də 1 əsasında 32-də 1 minus 9 üstündə 2 loqarifma 9 əsasında 4 var. Baxaq, deməli bunu yazaram 3-ün kubu. Yəni, loqarifma 3 əsasında 3-ün kubu. Üstə gəlsin. Bu ilir loqarifma 2-də 1 üstündə, 2-də 1 üstü 5 minus. Buradan 2-ni silərəm, bura ataram. Bu 9-lar gedər, burada qalır 4-ün kvadratı 16. Bu 5 bu qabağa gələr, burada da 3 qabağa gələr. 3 üstə gəlsin 5, bunlar 1-dir də məndə. Çıxsın 16. 8 çıx 16, mənfi 8, 72-də 6, A variantı. 73-ə baxaq. 73. 73-undan oxşardır. 74. Loqarifma 3 əsasından, loqarifma 3 əsasında. Baxın, bunu bir dəfəli kökdən çıxardım. 3-3-ə vururam. 9. 3 üstü 9-da 1 çıxılsın. Kök altında. A üstə gəl, B çıxılsın. B A kvadrat çıx, B kvadrat. 9 çıxılsın. 2 kökdə 2-nin kvadratı 8 verər. Bu 9-da 1 gəlir bunun qabağına. Loqarifma 3 əsasında 9-da 1, bu 1 verər. Çıxılsın, kök altında 9-8 çıxanda 1 verir də, bu da 1. 9-da 1, 3 üstü mənfi 2 deməkdir.
O mənfi 2 gəldi bunun qabağına. Mənfi 2, 3 əsasında 3, 1 verər. Mənfi 2 çıxsın 1, mənfi 3. 74-də mənfi 3, D variantı aldı. 75. Logaritma 8 əsasında 5 bərabərdir M. Logaritma 5 əsasında 4 bərabərdir N. Deyir M'in hasilini tapın. Bıraq bunların da bir-birinə. Bunu vursam, bu eləcə logaritma 8 əsasında 5 vurulsun. 5 əsasında 4 tərsin yazıram. 4 əsasında 5. 8-i yazaram, logaritma 2, üstündə 3 yazsam, bura gələcək, tərsi 3-də 1, bu da ilər logaritma 4-ü də 2, üstü 2 yazsam, tərsi gələr 2-də 1. Bunlar gedər, bu eləcə 2 sürətə qalxır, 3-də 2, 75-i aldıq 3-də 2, B variantı, 76-ya baxaq. 76-da neynidir? 77-ye baxaq. LG x bərabərdir 4-də. LG kök altında 4-ün dərəcədən x kubu inşdirməndən. LG x üstə bunu kökdən çıxarsam 4-də 3 eləyər. 4-də 3 qabağa gəlir. 4-də 3 LG x. LG x-in yerinə də 4-ü qoyuram burada. 4-də 3 vurulsun 4. Bu da verər 3. 77-də aldıq 3. A variantı. 78 eynidir. 79. LG B bölünsün, LG A. Üstə gəlinsin, 2 bölünsün, logaritma B əsasında A çıxılsın, logaritma A əsasında B-nin kubu. Logaritmandan bir əsasdan başqa əsasa keçməni yada salay. Deməli ki, məsələn, deyək ki, 2 əsasında 3-dür. Qaydana yazım elə. Logaritma A əsasında B-ni C əsasına keçirəm. Logaritma C əsasında B bölünsün, logaritma C əsasında A-ya. Əsaslarım eynidir, baxın. Bu aşağıda yazılır, bu da yuxarıda yazılır. Yuxarı, yuxarı, aşağı, aşağıda. İndi burada 10 əsasındadır. Bu bizə verəcək. Bu logaritmiyə keçəcək. A əsasında B. Üstə gəlinsin. Bu 1 bölünsün B əsasındadır. Tərsi olar. A əsasında B. Çıxılsın. 3 qabağa gələr. 3 logaritma A əsasında B. Burada hamısı A əsasında B-yə gəldi. Burada bir dənəsi var. Üstünə gəldim 2 dənəsi. Çıxdım 3 dənəsi. Qaldı 0. 79-da D variantı aldı. 80 ondan eynidir. 81-ə baxaq. 81. Logaritma kök altında 3, 18 çıxılsın. Logaritma 3 əsasında 4. Bunu kvadrata yüksəldirəm. Çünki eyni şey deməkdir. Buradan kökdən çıxartdım 2, 2-də 1 elə. Tərsi 2, bunun başına gəlib 18-in kvadratını verəcək mənə. Bu verəcək logaritma 3 əsasında 18-in kvadratı minus logaritma 3 əsasında 4. Bu da fərqdən də nisbətə keçirik, ölməyə keçək. 18-in kvadratı 324 bölünsün 4 deməkdir. Bu da elir logaritma 3 əsasında 81, bu da verir 4. 81, 4, B variantı. 81 3 üstü 4 kimi yazırıq. 82 ondan eynidir. 83-ə baxaq. 27 üstü 3-də 1. 3-də gəlsin. 8-də 1 üstü mənfi 3-də 2. 3-də gəlsin. 5 üstündə logaritm 5 əsasında 2 var. Üstündə də 2-də 1 var. Bu gedir. Burada məndə 2 qalır. Bunu yazarım. 2-də 1-in kubu vurulsun. Mənfi 3-də 2. Baxın 3-dər getdi. Bu da 3 üstü 3 vurulsun. 3-də 1 deməkdir. İndi nə qaldı? Burada bu gedir, 3 qalır. Burada bu gedir, bunlar ixtisar olunub, 2-də 1 üstü mənfi 2. 2-də 1 üstü mənfi 2, 1 bölünsün, 2-də 1 üstü 2 deməkdir, yəni 4. Üstə gəlinsin, bu gedir, burada da 2 qalıb. Üstü 2-də 1, bu deyilir 9 üstü 2-də 1, bu da verər 3. 3, B variantı. 84, başlayın, 84 eynidir, 85. Bir dəfəli yazın. Baxın, 1 bölünsün 9 əsasında 15, tərsi 15 əsasında 9-dur. Üstə gəl, bunu da tərsin yazıram, 15 əsasında 25-dir. Hasilə gələk, 15 əsasında 9 vursun 25. Bu deyilir, 15 əsasında 25-i 9-a vuranda 225-dir. 225-də 15-in kvadratıdır. Bu da eləcə logaritma 15 əsasına 15-in kvadratı, yəni 2. 85-də 2 aldıq, Y variantı. 86. Eynidir, 87. 87-dir logaritma
3 əsasında 162, 54 əsasında 3, 486, 18. Deməli bunu xırdalayaq. 162-nin içində 81 vur 2 var. 81 3 üstü 4 vur 2 yazaram. Sonra bir dəqiqə bunu yazım olduğu kimi 54 3 olduğu kimi yazmıram. Bir dəfəli yazacağım. Bu loqarifmadır. Vurulsun. Baxın loqarifma 54'ü parçalayaram, daha doğrusu 1 bölünsün 54 əsasına 3'dür. Bu 3 əsasında 54'ü de parçalayaram. 54, 9 vur 6 ya da 18 vurulsun, yox 18 yox, 27 vurulsun 2 yazaram. 3'ün kubu vur 2. Hazır şeklinde yazdı. Çıxılsın. 486. Qarif mi? 3 əsasında 486'ını 486'ın içinde göre ne var? 243 vurulsun 2 demektir. Bu 3 üstü 5 vurulsun 2 demektir. 3 üstü 5 vurulsun 2. Demek burada 18, 1 bölünsün 18 esasında 3. Bu 3 esasında 18 demektir. Vurulsun loqarifma 3 esasında. 18 de 9 vurulsun 2 demektir. Yani 3'ün kvadratı vurulsun 2 demektir. İndi bu hasilleri cəm şeklinde yazaq. Bunu cəm şeklinde yazsam, loqarifma 3 əsasında 3 üstü 4 verər. Yəni 4 üstə yaz, loqarifma 3 əsasında 2 vurulsun. Bu verər mənə, bu, yəni ehtiyac yoxdur da ayrı yazmaq. Loqarifma 3 əsasında 3'ün kubu, bu 3 verər. Üstə gəlsin, loqarifma 3 əsasında 2. Birini göstərmək istəyirsiniz, yəni belə demək istəyirəm. Loqarifma 3 əsasına 3'ün kubu 3 qabağa gəlir. Loqarifma 3 əsasına 3 1 verir. Ona göre bir dəfəli 3 yazdım. Çıxılsın. Bu mənə 5 verir. 5 üstə gəlsin. Loqarifma 3 əsasında 2 vurulsun. Bu da mənə 2 verir. 2 üstə gəlsin. Loqarifma 3 əsasında 2. İndi buna mən T deyim hamısına. T, T. 4 üstə gəlsin. T. 3 üstə gəlsin T, minus 5 üstə gəlsin T, vurulsun 2 üstə gəlsin T. İndi açıq mötərizələri 12 üstə gəl, 4 dənə, burada da 3 dənə, 7 dənə T var, üstə gəlsin T kvadrat, minus, bu eləyir 10. Burada hamı toplanmadı, qabanda mənfi, deməli hamısı mənfi olacaq. Burada 5 dənə, burada da 2 dənə, burada da 7 dənə T var, minus T kvadrat. 7 T-lərim gedir, T kvadratlarım gedir, 12-dən 10-u çıxanda 2 alıram. 50, bu 87 idi də. Bu eləyir B variantı. 88 eynidir, 89. 4. Baxın, bunu yazacağım loqarifma 4 əsasında 7. Bölünsün var. Yəni bunu kənara qoysam 1 bölünsün 7 əsasında 4. Tərsi 4 əsasında 7 verər. Çıxılsın loqarifma 4 əsasında 7. Üstə gəlsin 3. 9 əsasında 16-nı, 9 3-ün kvadratıdır, 16 da 4-ün kvadratı, kvadratlarını atıram, loqarifma 3 əsasında 4 qalır, baxın 9 3-ün, burada kvadratları atdım, 2 də 1 var. İndi baxın bu getdi, bu mənə verir 7-nin üstündə loqarifma 4 əsasında 7, bu da 7, loqarifma 4 əsasında 7, bunlar eyni şey deməkdir. Getdi bu sıfıra. Burada gedir 4 qalır. 4 üstü 2 deyə 1. Bu da 2 verir mənə. 89'da 2. Bir variant aldı. 89'u yazdıq. 90 ondan eynidir. 91'ə baxaq. 91. Loqarifma 3'də 1 əsasından 5. Bu 3'də 1 3 üstü mənfi 1 deməkdir. Bunu yazaram mənfi. Loqarifma 3 əsasında 5. Təqribən hesablayacağız bunu. Yəni bu kalkulator hesablamadı. Biz təqribən 3-ün qüvvətində əsasım 3 üstə bura 3 yazmalıyam. 3-ün qüvvətində elə bir şey yazmalıyam ki 5-dən böyük olmasın, 5-i aşmasın. Yəni 2 yazsam 9 olar, 1 yazaram da. Deməli bunun təqribi qiyməti mənfi 1 tam deyək ki, məsələn 1-dir məsələn ya da 2-dir məsələn təqribən. Deməli mənfi 2 ilə mənfi 1 arasında yerləşir A variantı. 93 92 eyni idi. X bərabərdir. 2 kök altında 2. Y də bərabərdir. 4, 3, 4 kök altında 2. Deməli, deyir hesabla loqarifma X əsasında Y-i tap. Deməli, bu da neyini birinci?
Birinci bunu sadeləşdirək. Bunu kökdən çıxardıq. Bu 2 bir dənə kökün altındadır. Baxın. Bu 2 bir dənə kökün altındadır. Bunu kökdən çıxarsam 2 üstü 2 də 1 eləyər. Bu 2 isə 2 dənə kökün altı, 2 kökün altında var. Bu radikalların vururam. 2 vur 2 4-də yəni 4-də 1. Bunu toplayaram üstlərin 4-də 3 eləyər. Bunu hesablayaq. 4 üstü 3-də 1 bir kökün altındadır. Bu 2 isə bu 2-dir. Bu 2 isə 2 dənə kökün altındadır. Baxın, radikalın biri 3-də 1-i 2-dir. Vursam 6-də 1 eləyər. Bunu yazaram 2 üstü 3-də 2. 4-ü 2-nin kvadratını yazdım. 2 üstü 6-də 1. Bu da eləyər 2 üstü 6-də 2, 4, 5. Deməli sadələşdi, 2 əsasına gəldi. Yerinə qoyaq burada. Loqarifma 2 üstü 4-də 3, 2 üstü 6-də 5. Bu 4-də 3 tərsi gələr 3-də 4. Bu isə olduğu kimi gələr 6-də 5. Bu eləyər, ixtisar eləyim 2-yə, bunu da 2-yə 3 qalar, 9-da 10. 93 D variantı. 94 eynidir, 95-ə baxaq. 95 loqarifma 7-də 1 əsasdandır. 7 üstü mənfi 1 yazsam, 7 üstü mənfi bir dəqiqə mənfi 1 yazım. Hə, 147 7-yə bölünür 21. İçində 2 dənə 7 var. Onda 49 vurulsun. 3 yazaram. Üstə gəlinsin 2. Sonra burada 49-u yazaram 7-nin kvadratı. 63-ü yazaram 63 üstü mənfi 1. Üstə gəlinsin 2-də 1. Burada nə eləmək olar? Bunu qabağa gətirərəm. 2-ni 2-də 1. Mənfini də verirəm qabağa, mənfi 2-də 1 var. Loqarifma 7 əsasından bunları sırdaladım. Bu ilir 9 vur 7, üstə gəlsin 2-də 1. Burada da mənfi var, loqarifma 7. Bu da 7-nin kvadratı vurulsun 3, üstə gəlsin 2 deməkdir. Burada mənfi 2-də 1-i çıxardıram. Burada eləyəcək, mənfi 2-də 1-i çıxartdım. Loqarifma 7 əsasından 9-u yazaram 3-ün kvadratı. Üstə gəlsin 1. Bu 7 əsasını 7-yə görə. Bu mənfini çıxartmışam deyə buna təsir eləyəcək. Minus 1. Sonra burada mənfini çıxardıram. Bu verəcək 7 əsasını 7-ün kvadratı verəcək 2. Üstə gəl loqarifma 7 əsasından 3. Və bu mənfini çıxartmışam deyə minus 2. Baxın, burada 2-lərim getdi. Burada mənfilərim gedir. Burada 1-lərim gedir. Nə qaldı? Deməli, loqarifma 7 əsasında 3, 2-də 1. Bu 2 gəlir qabağa. 2 vurulsun. Loqarifma 7 əsasında 3. Bunlar da gedir, bunlar da gedir. Qalır 1. 95-də 6, 1 variantı. 96. 96 fərqli sualdır. Loqarifma 3 əsasında 12 vurulsun, 4 əsasında 12, sonra 27 əsasında 12, loqarifma 27 əsasında 12, üstə gəlsin, 64 əsasında 12. Baxın, burada hamısında 12 var. Hə? Mən sürətə toxunmuyum. Sürət qalsın. Loqarifma 3 əsasında 12 vurulsun. Loqarifma 4 əsasında 12. Bunu 27-ni yazaram. 3-ün kubu 12. Üstə gəlsin. Loqarifma 4-ün kubu 12. Deməli, bu 3 bunun qabağına tərsi gələr. 3-də 1 loqarifma 3 əsasında 12. Üstə gəl. Burada da 3-də 1 var. Bir dəfəli çıxardaq. Loqarifma 4 əsasında 12. Sürət olduğu kimi qalır. Bu 3 sürətə qalxacaq. Loqarifma 3 əsasında 12 vurulsun. Loqarifma 4 əsasında 12. Bunu tərsini yazın. 1 bölünsün. Loqarifma 12 əsasında 3. Bu da 1 bölünsün. Loqarifma 12 əsasında 4. Və orta məxrəcə gələcəm. Deməli, bu verəcək 3. Loqarifma 3 əsasında 12 vurulsun. Loqarifma 4 əsasında 12. Burada eləyəcək loqarifma
Bir dakika. Əsasında, hə. 12 əsasından 3 vurulsun loqarifma 12 əsasından 4. Bu da verir loqarifma 12 əsasından 4. Üstə gəlsin loqarifma 12 əsasından 3. Deməli bu mənə verəcək loqarifma 12 əsasından 12. Məxrəc də qalır loqarifma 12 əsasından 3 vurulsun loqarifma 12 əsasından 4. Sürət də qalacaq loqarifma 3 əsasından 12 vurulsun loqarifma 4 əsasından 12. Bu mərtəbəli kəsirdə bu sürətə qalxanda baxın bu 1 verər. Burada 3 var. Burada 1-imiz var. Bu sürətə qalxanda sürətə qalxır. Yəni loqarifma 3 əsasına 12 vurulsun loqarifma 4 əsasında 12 vurulsun loqarifma 12 əsasında 3 vurulsun loqarifma 12 əsasında 4. Bunlar bir-birinin tərsidir də. Bunlar da gedir ixtisar olur və 1 olur. Yəni cavab 3-dür. 96, 36 D variantı. Sonra 97 eynidir. 98'e baxaq. 98 A bərabərdir. Loqarifma 0,14. 0,9 13'ün kvadratı yazım. B bərabərdir. Loqarifma 3-də 1, 3-3-də mənfi 1-dir. Burada da 11-3-də mənfi 1 var. Mənfilərim getdi, 3-3-də 11 qaldı. Bunun təqribi qiyməti loqarifma 3-3-də 3-3-də 2-dir. 3 çox olar. Təqribən 2 tam deyək ki, məsələn, 10-da 1-dir. Bu isə mənə 2 verər. Müqayisədə AB-dən kiçikdir. AB-dən kiçikdir, B variantı. 99 eynidir. 100-də baxaq. 100-də 1 çıxılsın. Loqarifma 4 əsasında 36. 1 çıxılsın. Loqarifma 9 əsasında 36. İfadəsinin qiymətini tapın. Deməli, bunu 4 əsasında 4 kimi yaza bilərəm. Eyni əsasda 4 əsasında 36. Bu da eləyəcək. Loqarifma 4 əsasında 9 əsasında yazım. 9 əsasında 9. Minus loqarifma 9 əsasında 36. İndi nisbətə keçək. Loqarifma 4 əsasında 4 bölünsün 36. Vurulsun loqarifma 9 əsasında 9 bölünsün 36. Bu mənə 9-da 1 verər. 4, 9-da 1. Bu da mənə loqarifma 9 əsasında 4-də 1 verər. Bu 9 üstü mənfi 1-dir. Bu da 4 üstü mənfi 1-dir. Mənfi 1-lər getdi. 9-da 4. Bula bir-birinin əksi tərsidir də. Bu da hasili verər. 1. 100-də aldıq. 1. Y variantı. Bugünlük bu qədər. Növbəti dərsimizdə 101-dən axıra qədər, yəni 200-ə qədər baxacaq. İzləyin. Abunə olmayı unutmayın. Sağ olun, sevgilər.